Salam hörmətli izləyicilərimiz. Bugünkü satışda olan mənzilimiz Nərmanov rayonunda Heydər Əliyev mərkəzinin yaxınlığında yerləşir. Nərmanov və Gənclik metrosuna piyada 10 dəqiqəlik məsafədədir. Binamız Zümrüd rezidensi binasıdır, yeni tikilidir. Mənzilimiz 2 otaqlıdır. Yataq otağından, zaldan, mətbəxtdən və sanüzərdən ibarətdir. Mənzilimiz 1 otaqdan 2 otağa düzəlmədir. Hal-hazırda kirayədədir və aylıq kirayə haqqı 500 manatdır. Mənzilimiz tam təmirlidir, qaz, su, işıq daimidir. Mənzilimizin Heydər Əliyev mərkəzinə baxan çox gözəl bir panoraması var. Binanın həyətində Bravo Market, uşaqlar üçün park mövcuddur. Binanın 7-24 mühafizəsi, sürətli lifti, damofonlu qapıları və avtodayanacağı var. Elit binadır. Mənzil infrastruktur cəhətdən əlverişli ərazidə yerləşir. Ətrafında uşaq bağçası, məktəb, supermarketlər və yaşam üçün zəruri olan digər bütün növ yaşayış obyektləri mövcuddur. Mənzilimizin sənədi çıxarışdır. Ümumi dəyəri 137 min manatdır. Əlavə məlumat üçün 010 324 34 54 nömrəsilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya endirim olunacaqdır. Videomuzu bəyənərək səhifəmizi izləməyi unutmayın.